vaxt uzatmaq, işləri sonraya saxlamaq. Onlar cəzanı gördükləri an: "Ə və təqūlə hīna taru'zāb." Həm də əzabı gördüyü zaman deməsin ki, yəni cəhənnəm əzabı onlara toxunduğu zaman deməsinlər ki, "Ləu ennə lī karratan fa'akūna minəl-muhsinīn." Çax ki bir də dünyaya qaydaydım, yaxşı işlər görənlərdən olardım. Sadəcə inanclı biri deyil, sadəcə standart müsəlman deyil, muhsinlərdən olardım. Mən ihsan bəxşedilmiş insanlardan olardım. Hər gün daha çox çalışardım. Allahı onu görürmüş kimi ibadət edənlərdən olardım. Bəs niyə? Çünki bəzi insanların inana bilmələri üçün mütləq görmələri lazımdır. Cəhənnəmin olduğuna dair dəqiq bir dəlil yoxdur, cənnətin olduğu haqqında bir dəlil yoxdur deyirlər. Lakin qiyamət günü onların tam dəqiq bilciləri görərə inanacaqları bir gün olacaq. Allah subhanahu və təala deyir: "Əml dəftəri sağ əlinə verilən kimsə" Allah bize həmin şəxslərdən etsin. O insanlar, mən bilirdim ki, etdiklərimin hesabına qovuşacağam deyəcəklər. İnni zananu anni mulaqin hisabiyə. Mən bu gün üçün çalışmışdım. Mən axirət gününün var olduğunu bilirdim. Cənnətin olduğuna inanmaq üçün onu görməyim vacib deyildi. Eləcə də cəhənnəmin varlığını bilmək, Allahın olduğunu qəbul etmək üçün onları görməm vacib deyildi. Mən bunun üçün hazır idim. Buna zehni cəhətdən də hazır idim və bu gün üçün çalışırdım. Amma digərləri isə gözləyir. Qəfil əzab özünüz də bilmədən başınızın üstünə almamışdan əvvəl Rəbbinizdən sizə hazır edilmiş ən gözəl sözə Qur'anə tabe olun. O gözləyir. Öz bacarıqlarını aşkarlayıb amma gözləməkdən başqa bir şey etmir. Mən nəyə qadir olduğumu bilirəm onsuz da. Amma mənim hələ vaxtım var. Əşi hələ cavanam, hələ zamanım var. Hər şey əla olacaq. Mənim bütün həyatım hələ qabaqdadır. Universiteti bitirdikdən sonra daha ciddi olacağam. Evlənəcəm və ciddi biri olacam. Müxtəlif mərhələlərdən sonra daha ciddi olacağını iddia edir. Evləndikdən sonra da biznesimi qurum, daha ciddi olacam deyir. Övladlarım olandan sonra daha ciddi, məsuliyyətli olacam və başqa bir çox bəhanələr. Bu cür insanlar gözlərinin önündə cəhənnəm əzabını görənə qədər doğru qərarı verməzlər. Bütün ömürlərini gənzliklərini boşa verərlər və gözləmədən ölüm onlara gəldikləri zaman belə deyəcəklər. Allahım Ərmənin növbəti şansı versən, sadəcə müsəlman deyil, müsəllimlərdən olaram. Yəni möhtəşəm müsəlman olaram. Əgər mənə ikinci şansı versən, mükəmməl işlər görərəm. Bütün dünyanı gezib yalnız sənin rızan üçün işlər görərəm. Bütün həyatımı sənin üçün sərf edərəm. Odur ki, zamanını boşuna keçirən, bir işin qulpundan yapışmayən insanlardan olmayın. Çünki Allah Quranda deyir ki, bu cür insanlar ölərkən belə deyəcəklər. Ey Rəbbim, məni geri qaytar. Ləəlli aəmlu saliham fəəma tarakt. Alimlər deyir ki, bu ayə insanın ruhu bədənini tərk etmək halında olduğu zamana aiddir. Yəni hələ uzaqlaşmayan ruhunuz yenidən geri dönmək istəyəcək. Məni geri qaytar, ləəlli aəmlu saliham fəəma tarakt. Bəlkə bu günə qədər tərk etdiyim yaxşı əməlləri indi edəm. Kəlla, innəha kəlimə huwə gailuhə. Xeyr, bu dediklərin sadəcə boş bir sözdür. Artıq ölüm səni yaxaladı. Allah sənə öncədən xəbərdarlıq etməmişdi mi? Zumar surəsi 55-ci ayəni oxu. Allah hər kəsə xəbərdarlıq edir. Qəfil əzab özünüz də bilmədən başınızın üstünə almamışdən əvvəl Rəbbinizdən sizə nazil edilmiş ən gözəl sözə Qur'ana tabe olun. Və sonra heç kəsə şans verilməyəcək. Allah Təala Quranda bizə hesab günü haqqında bu sözləri deyir və gözəl şəkildə həmin günü müxtəlif ayələrdə təsvir edir. Gün yarılacağı zaman, ulduzlar sönəcəyi və səpələnəcəyi zaman, dağlar hərəkətə gətiriləcəyi və dağlı toz halına dönəcəyi zaman, yer dağılıb parça-parça olacağı, dənizlər alovlanacağı zaman, həmin gün insan iki şeyi biləcəkdir. Birincisi məğdəmət. Bura nə gətirmişəm? Filmlərdə də çoxumuz görmüşük. Bir insan ölərkən onun bütün həyatı gözünün önündən keçir. Bəli, insanın öldüyü zaman öz həyatını yenidən gördüyü bir həqiqətdir. Hətta ideya edənlər var ki, bir insan ölərkən 20 saniyədə öz həyatının 80 ilini görə bilər. Öldükdən sonra bu mütləq baş verəcək. Hər şeyin bir-bir xatırlanılması və əsas da iki şey xatırlayacaqsan. Birincisi bütün həyatın boyu Allahın qanunlarına qarşı çıxdığını, mənim hələ vaxtım var, hər kəs bunu edir dediyini və ya mən bu şeylərə inanmıram dediyini xatırlayacaqsan. Həyatın boyu işlədin bütün günahları bir-bir xatırlayacaqsan. İkinci xatırladığın şey isə məəxrat. Geridə buraxdığın şeylər olacaq. Potensialın, bacara biləcəyin işlər, israf etdiyin zaman, əlindən gələnin ən yaxşısını xeyir işi üçün sərf etmək, bu şeylər üçün yaranmış şansların və sənin bunlara etməkdən boyun qaçırmağın. Gəncliyinin hər anını, sağlamlığını, lazımsız keçirdiyin hər dəqiqəni, boşa sərf etdiyin hər saniyəni, maddi imkanının olduğu hər anı xatırlayacaqsan. Fırsətinin olduğu, amma ən yaxşısını etmədiyin bütün zamanlarını mütləq və mütləq xatırlayacaqsan. Bu tipdə daha çox video üçün YouTube-da bəyənə kanalına abunə olmağı unutmayın.